Salamlar. Bugünləri sizlərə Amerikadan zakaz elədiyim belə bir bağlamanı göstərəcəm. Bu Amerikada belə boxlar var ya da belə sumkalar var. Hansı ki siz onlara abunə ola bilirsiniz və hər ay sizdən yəni o pul çıxılır və sizə bilmədiyiniz 5 məhsul göndərilir. Məsələn, burada 5 məhsuldur, mini məhsullar. 12 dollar almışam. Bunun böyük formaları da var, yəni başqa bağlamalar var. Belə boxi çağırım məsələn. Bu abunəliklər gedir də, yəni boxi çağırım var. Mən ondan nə qədər zakaz eləmişəm. YouTube'da bir videosu olmalıdır. Ya iki video, tam yadımda deyil. Amma yəni özüm ondan çox almış. Və o 25 dollardır. Bu 12 dollardır. Daha sərfəli formasıdır. Amma yəni sizə deyim ki, burada mini məhsullar olsa da, bəzi məhsullar böyük forması olur. Yəni mini yazılsa da, bəzi məhsulların böyük forması olur. Və məncə çox sərfəlidir. Yəni buradan zakaz elədiyim, bu 12 dollar içində zakaz elədiyim elə məhsullar var ki, yəni İndiyənə kimi nə qədər istifadə edirəm, bitmirlər hələ də. İndi gəlin bunu açaq. Görək içində nə var. Və belə bir sumka da gəlir. O, hər ayda özdə ayrı sumka olur. Baxın, görün nə qəşəng sumkadır. Sizə bu bağlamalardan, yəni bunlardan zakaz edildiyim bəzi sumkaları göstərim. Yəni belə zakazlarda gələn belə sumkalar olub. Yəni, məncə... Qəşəngdirlər, belə kreativ bir ideyadır. Hər ay ayrı bir sumkada. Özdə bu ipsinin, bu 12 dollarlığı, 12 dollarlığı da var, 25 dollar olanı, bir də 50 dollar olmalıdır. Yəni, orada da ucu məhsulların sayıları yəni dəyişir. İçində başqa işin yoxdur ki, bunu. Yox. Gəlin bunu açaq. Əzilib, elə bir açılıb da. Gəlin, baxaq belə bu nədir. Belə bir karandaş və 50%. Karandaş deyir, amma bu duxudur və bir dənə əlmə vurum görüm necə. Tanış illərdəndir hansısa. Amma qəşəngliyi var. Belə də içindən kod çıxdı. 50% indirim. Əgər istəyirsinizsə MEM50 kodu ilə 50% indirim qazana bilərsiniz. Bu hamıya. Mən bilən nə qədər istəyir istifadə edə bilərsiniz. Yəni, hamı istifadə edə bilər. Amma hansı tarixə qədərdir, burada tarixi yazmayıb. Amma yəni, qəşəngi var. Xoşuma gəldi. Keçək ikinci məhsulumuza. Bir dəqiqə, karubqası var. Karubqada yazılır nə necədir, ona görə bunu axara saxlayaq. Daha belə maraqlı olsun. Belə bir Olaplex. Olaplex Hair Perfector. Bu tərifliyilər bu brəndə çox. İmdə saç brəndidir. Nömrə 3 bütün saç tipləri üçündür. Həftədə bir dəfə istifadə olunur. Zədələnmiş saçlar üçün 2-3 dəfə, həftədə 2-3 dəfə. Balzam kimi yəqin ki, bir şeydir. Belə balaca mini formada. Keçək 3-cü məhsulumuza bu karandaş kimi olanı götürək. Yəni ki, linerdir. Çünki bu bilmirəm niyə hər dəfə bir liner göndərir. Aha, linerdir. Eyeliner. Brandı ilk dəfə dəyişdirəm. Lotte brendindən liner. Yəni ki, bu böyük formasıdır. Yəni, mini liner böyük ihtimal deyil. Bunların qiymətində hamısını qırağa yazacağım. Axırda opşi qiymətini hesablayarıq. Liner deyində açmaq istəmirəm. Çünki istifadə elədiyim liner var. Və bitirim, sonra açaram ki, həm də qurmasın. Mini məhsul var yenə. Hanalei brendindən belə bir məhsul. Bu brendə məndə lip, yəni dodaq üçün olan... Bu brendin məndən dodaq üçün olan bir məhsulu var idi. Bu da göz üçün kremdir. Mini şəkildə bunu istifadə eləyib. Yəni, sonradan dəyərləndirəcəm. Hələ ki, yəni istifadə eləməmişəm, bilmirəm. Axırıncı məhsulumuz. Milk. Yenə milk. Yenə milk. Bu milkın məndə mini formada bu maskaradan var idi məndə. Bunun mini forması var idi və çox gic-gic idi. Yəni... Heç sevməmişdim. Yenə də bunun indi mənə böyük formasını göndəriblər. Belə bir maskara. Amma yəni, heç tövsiyə eləmirəm də maskaranı sizə. Heç bəyənmirəm də. İndi gəlin bunun qiymətlərinə baxaq hamısını. Deməli, birinci göstərdiyim parfümün qiyməti burada yazılıb 100 millisi 60 dollardır. Çox qəşəng iyi var. İkinci göstərdiyim bu saç məhsulu, bu da deluxe sample-dır, bu da mini formasıdır.
Ve bunun 100 millisi 28 dolardı. Burada neçe millidi? 30 millidi. Sonra size gösterdim. Göz için hanalıyı. Demek bu da mini versiyonu. Mini versiyonuymuş. Yani bunun böyle forması da var. Bunun 15 millisi 24 dolardı. Burada da 4 millidi. Demek olar ki 4 defa ondan artık. 4 defa büyük. Böyle forması var bunun. Sonra size gösterdim göz liner'ı. 5 dolar 95 cent. Bu bu onlara büyük formasıdır. Yani öz boyududur. 6 dolar yani diyey. Bir tane de Deluxe Sample bu maskaradı. Tuş. Bunun 10 millisi 24 dolardı. Burada ne kadardı? Burada 4 millidi. Böyle baxanda indi gəlin sizlə. Yani burada yazıb ki bunun qiyməti 12 dolar olmağına baxmayaraq. Yani buradaki hamısının qiymətini belə millilərlə hesablasaq 50 doları keçir. Yəni indi burada qıraqda sizə hesablayacağam hamısını belə baxın, yəni özünüzdə görəcəksiniz ki, yəni bu amma yenə də deyim ki, bu dəfəki bağlamanı o qədər bəyənmədim. Bu tuşu heç bəyənmirəm, yaxşı tuş deyil. Bu duxunu çox bəyəndim. Qəşəng duxudur. Liner qaqaraz lazım idi. Yəni özümkü bitəndən sonra keçəcəm buna, çünki linerlər tez qurtarır. Saç üçün bu super tanınmış brendlərdəndir. Bu Hanalei brendini yeni tanıyıram, amma yenə də yəni tanınmış brendlərdən də demək olar ki, çox tanınmasa da, yəni neçə dəfə qabağıma çıxıb bu brend, ona görə deyə bilərəm ki, yəni bir adı sanı var. Bu Milk da çox tanınıb əslində, amma bu tuşu yəni heç yaxşı tuş deyil. Ona görə hər yerdə bunu qoyurlar, mən belə başa düşürəm. Amma belə baxdım ki, bunlar budur, bu linerdir. Sonra bu duxudur, bunlar yaxşıdırlar. Keçən dəfəki bağlamalar daha yaxşı olsa da. Bir də qeyd edeyim ki, bunların özlərində də yazıb ki, cruelty free-dilər. Baxın, burada yazıb cruelty free, yəni heyvanlar üzərinə test olunmur. Burada da yazıb cruelty free, vegan. Cruelty free, vegan. Sonra bu duxunun üstündə yazmayıb. Sonra bu milk. Mən biləm, bunlar yəqin ki, hamısı cruelty free olarlar. Çünki mən bunu bu cruelty free, yəni bu söhbət gündəmə gəlməmişdən əvvəl almışdım deyəsən, ya da ondan sonra bilmirəm. Yəni ondan sonra markalar yəqin ki daha çox diqqət edirlər buna və cruelty free mallar göndərməyə çalışırlar məncə. Çünki cruelty free olmayan brendlər artıq yəni daha çox yəni insanlar almamağa başlayır onları və ona görə də onları yəni satışdan yavaş-yavaş, yəni satışdan deyəndə, yəni bu boksların içinə qoymamağa çalışırlar. Və yenə də yeni bir sumka, belə qəşəng. Mən çox bəyəndim. Qəşəng dizaynı var. Qəşəngdir, yəni material zadıdır, qəşəng. Demək istədiklərim bu qədər idi. Əgər videonu bəyəndinizsə, videoya like atmağı və kanalıma abunə olmağı unutmayın. Əgər maraqlıdırsa, bura Instagram səhifəmdə qoyacam. Aşağıda linkini də qoyacam. Girib abunə ola bilərsiniz. Növbəti videoda görüşənə dək sağ olun.